Vətəndaş yaşayır burada, amma adına borcu gəldi başqa ünvandan. 872 manat suplu borcu gəlir. Valla onunla mən deyə bilmərəm. Yox, siz heç nə deyə bilmirsiniz, amma adamın adına borc gəlir. O həmin ünvanda Yaşayıb, oradan mənə borc gəlməlidir. Paytaxtın Qaradağ rayonu Lökbatan qəsəbəsi Vilayət Əsgərov 16 ünvanında yaşayan Elçin Əzizovun adına təxminən 30 il əvvəl yaşadığı Qobustan qəsəbəsindəki ünvandan suya görə borc gəlib. Özü də nə az nə çox 872 manat. Bu qeydiyyatda olduğum ünvanda yaşadığım halda 99-cu ildə Qaradağ rayonu Qobustan qəsəbəsindən qeydiyyatdan çıxmışam. Çıxma haqqında da bu arayışımdır. Həmin gündəki gəlib bura qeydiyyata düşmüşəm. Bu da həmin arayışdır. Orada yaşadığınız nə idi? 2 mərtəbəli yataqxanadır, işimlə əlaqədar. Amma indi bu su borcu həmin ünvandan gəlib. Bəli, bəli. Kimdir yaşanan hazırda həmin ünvanda? Həm hazırda mən gedib yoxlamışam. Rəna adında xanımdır, Rəna Məmmədova. Hal-hazırda orada qeydiyyatdadır. Deməli, o istifadə edir və borc sizə gəlir. Bəli, Nə qədər borc gəlir bir daha deyək? 842 manat su pulu borcudur. 30 manatdakı dövlət rüsumudur. Bu məbləğ hansı müddətləri əhatə edir? 2008-dən 2025-ə qədər 17 il ərzində mənə o ünvandan mənə bura borc gəlir. Heç mənə bildirişlər gəlib eləməyib də, ya xəbərdarlıq olub eləməyib. Yaşadığınız ünvan var hazırda. Burada su borcunuz var. Xeyr, Bəs gedib demisiniz, soruşmusunuz bu qurumlardan. dəfələrlə burada su idarəsində olmuşam. Deyirlər ki, get gəlin vergin apellyasiya məhkəməsinə get şikayət elə. Biz Bakı TV-dən gəlmişik, vətəndaşın şikayəti ilə bağlı. Qobustanda yaşayıb əvvəl, 30 il əvvəl. İndi o borc gəlib 872 manat. Uşaq da yoxdur burada. Bu boyda idarədə heç kim yoxdur indi. Amma ay sonu yığımdadılar, il sonu ay. Yox, bu müdiriyyət də pul yığır. Rəisin nömrəsi var sizdə? Rəisin nömrəsi. Və yaxud mavini. Şöbə müdirləri. Hüquqşünas, kimsə var mı? Bir əlaqə saxlayaq. Bu boyda idarədə bir adam yoxdur ki, danışaq, söhbət eləyək. Bəli. Gülşad bəy salam. Baku TV-nin əməkdaşı Mürvət Salikoğlu. Buyurun. Bir vətəndaş Elçin Əzizov, tanıyırsınızmı? Lökbatan qəsəbə sakini. Hər halda məlumatlısınız. Bəli. Əvvəllər həmin ünvanda olub da, yaşayıb, yəni qeydiyyatda Bəli. olub. Sonra ev tikib, köçüb gedib. Ancaq sistemdə qalıb da. Bugünkü gündə də bizim abonentimizdir o. 99-cu ildə 26 ildir oradan çıxıb. Necə onun adı 872 manat borc gələ bilər? 2008-ci ildə də yaşadığı Lökbatan qəsəbəsində onun adına kod açılıb. 26 ildir yaşamadığı ünvandan necə onun adına suya Mən borc sizə gələ bir bilər? söz deyim ki, biz abonentlərin nəzarətdə saxlamırıq ki, kim köçdü, kim harasa getdi. Gəlib özü məlumat verməlidir ki, mən köçmüşəm, mən evimi satmışam. Məlumat verməmişdiniz? Oradan çıxdığım haqqında da və bura düşdüyüm haqqında arayışım var. 2008-ci ildə də gəlib siz kod açmısınız mənim bu ünvanıma. İdarənin daxilində müştəri xidmətləri şöbəsi var. Yaxınlaşsın, dəqiqləşdirsin ki, ilkin sənədləri onun hardadır, nətərdir, tapıb təqdim eləsinlər, baxsın. Adam yaxınlaşıb da, dəqiqləşdirib də, əlində kağızlar var, müqavilə var. Adam axı oradan qeydiyyatdan çıxıb çoxdan. Valla onunla mən deyə bilmərəm, qeydiyyatdan çıxıb, çıxmayıb. Yox, siz heç nə deyə bilmirsiniz, amma adamın adına borc gəlir. Yəni bu nətər olur? Mən sizə nə sual verirəm, deyirsiniz mən deyə bilmərəm, amma adamın adına borc gəlir. Bizim abonentimizdir. Hal-hazırda bugünkü gündə də bizim abonentimiz. Adam abonentdir burada Lökbatanda və pulun verir və orada borcu yoxdur. Adam abonentinizsə digər ünvana ona borc gəlməlidirmi? O həmin ünvanda yaşayıb, siz yaxşısın müştəri xidmətləri şöbəsinə müraciət edin. Qaradağ. Siz idarənin hüquqşünasısınız da. Siz niyə bilmirsiniz ki bunu Elçin bəy? Eşitdiniz də nə deyir? Yəni siz yekun sözünüz nədir? Son 2 ayda mənə tapıblar. Elə bu 17 il ərzində, 1 il ərzində taparlar da, bir belə mənə borc yığılmaz da. Lap belə yaşamışam da, bir belə borc yığılmaz da. Mənə vaxtında xəbərdarlığıma bildirişimi eləyərlərdi, orada yaşayıramsa, yəni ondan istifadə edilənsə, yəni 1 il nə borcum varsa onu verərdim, bu 16 ilin borcu qalmazdı boynumda. Amma fakt mən yenə deyirəm, orada yaşamamışam, müvəqqəti qeydiyyatda olmuşam. Müvəqqəti qeydiyyatda da 99-da çıxmışam, bir gündə gəlib burada qeydiyyata düşmüşəm.